Ağdam, Qarabağın aranı ilə dağlıq hissəsinin əsas qapısı. Bu tək Qarabağın yox, Azərbaycanın ağdamı idi. Baharından çiçəklər salanar, payızından bay-bərəkət gedilərdi. Qışında bəmbəyaz damların bacalarından burulan tüstüsü ilə bir tabu cüzardı gözümüzün önündə. Məmləkətin bir parçası olan bu şəhər sakinləri ilə zəngin idi. Bu şəhər qədim tarixi, var dövləti, sərvətləri, mədəniyyəti, musiqisi yüksəlişi ilə yadellərin gözlərini qamaşdırırdı. Fürsət gözləyənlər çox idi. Onlar bu din şəhərdə müharibə gətirdilər. Bu müharibə taladı, xarabalığa çevirdi bu şəhəri. Ağdamları isti ocağından didərgin saldı. 6000 Ağdamlının qapısını qara kağızla döydü. Ağdamda tarixmiş şahidi bəzək olan çox sayda memarlıq abidəsi var. Üzərik Təpə abidəsi, Xaçın Tərbənd kəndindəki 1314-cü ilə aid Qutlu Sarı Musoğlu günbəzi, Salahlı Kəngəlli kəndində 14-cü əsrə aid türbə və daş abidələr, Xanoğlu türbəsi, Pəlixan və onun nəslinin Ağdamdakı imarəti, Şahbulaq qalası və çox sayda digər maddi mədəni sərvətləri bu yurdun qədim Azərbaycan torpağı olduğunu təsdiq edir. Qafqaz Albaniyasını yaradan 26 tayfadan biri olan Qarqarlar Ağdam ərazisindəki Qarqar çayı boyunca məskunlaşıb. 1958-ci ildə Soflu kəndində Xaçın çayının orta axarında aparılan arxeoloji qazıntı zamanı qovurğalar donan şəhər tipli yaşayış məskəni aşkar edilib. Alimlər elə hesab edirlər ki, qovurğala elə Aguenin Ağdamın özü idi. Aguen tarixi səhifəsində 10-11 əsrlərə qədər mövcud olub. Yerli əhali qədimdən rayonun ərazisində mövcud olan əhəng tərkibli daş mənşəli ağdaş mədənlərindən geniş istifadə edib. Ağdam adının burdan yaranması ehtimal olunur. Ağdam tarixində ən maraqlı cəhətlərdən biri də xanlıqlarla bağlıdır. Ağdam həm də Azərbaycanda mövcud olan Pəlixan tərəfindən yaradılmış ən güclü xanlıqlardan biri Qarabağ xanlığının möhkəmlənməsində mühüm rol oynayır. Sonraki illərdə Qarabağ xanlığının ləğv olunsa da, Ağdam Qarabağın ən mühüm mənəvi və mədəni mərkəzlərindən biri olmuşdur. Rayonu o vaxt bizim ən varlı rayonlardan biridir. İqtisadi cəhətcə çox varlı idi. Çünki Ağdamın çox gözəl torpaqları var. Ağdamın çox gözəl təbiəti var. Ağdamın çox fədakar, zəhmətkeş insanları var. Onlar da bu torpaqdan, bu təbiətdən istifadə edərək şübhəsiz ki, yüksək nailiyyətlər əldə edirdilər və bu yüksək nailiyyətlərə görə də Ağdam Azərbaycanın varlı rayonlarından biri idi. Ulu Öndər Heydər Əliyevin Ağdamları bu cür xarakterizə etməyi təsadüfi deyildi. Ulu Öndər hələ Sovet dövründə Azərbaycanın rəhbərliyi etdiyi illərdə Ağdamın inkişafını xüsusi diqqətdə saxlayırdı. Ağdam əsasən kənd təsərrüfatı rayonu idi. Hər il məhsul verən qara mümmit torpağı var idi. Burada taxılçılıq, pambılçılıq, üzümçülüyü, varamaçılıq, maldarlıq inkişaf etmişdi. Elə buna görə də rayon sosial, iqtisadi və mədəni cəhətdən sürətlə inkişaf edirdi. İnkişaf etmiş sənaye və kənd təsərrüfatına malik rayonda fabrik və zavodlar tikilirdi. O cümlədən xalça fabriki, avtovağzal, aeroport və iki dəmir yol vağzalı fəaliyyət göstərirdi. Qarabağın inkişafına xüsusi diqqət ayıran Heydər Əliyev Bakı-Ağdam dəmir yolunun Qarabağ mərkəzində Xankəndi şəhərinə uzadılması haqda qərar verib və həmin yol açılışında iştirak edib. Rayon Azərbaycan mədəniyyət və sənətinin parlaq simaları bəxş edib. Musiqimizin parlaq simalarının çoxu böyük sənət əməz Şurqan əyəqəçib. Rayonun daha bir məşhur kollektivi 1971-ci ildə yaranan Dünya Dolaşan Qarabağ Bülbülləri idi. Şərq üslubunda tikilən üst mərtəbəli dəmir günbəzi çay evi isə daha unikal bir abidə idi.
1983-cü ilin noyabrında fəaliyyətə başlayan Ağdam Çörək Muzeyi dünyada ikinci, SSR-də isə birinci yeganə çörək muzeyi idi. Ağdamlı idmançılar da ölkə idmanının inkişafına mühüm töhfə verirlər. Ötən əsrin 60-cı illərində isə Qarabağ futbol komandası yaradılıb. Seyidli kəndindən olan Hacı Mahmud Ağanın təşəbbüsü və maliyyə dəstəyi Kərbəlayı Səfixan Qarabağlının memarlığı ilə 1870-ci ildə tikilən qoşa minarəli Ağdam Cümə Məscidi də Ağdamın simvollarından biri idi. Bu məscid ki, işğal zamanı ermənilər onun da daşını daş üstündə qoymayıblar. O məscid ki, 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni silahlı dəstələrinin Xocalıda törətdikləri dəhşətli soyqırım zamanı Xocalıların ümid pənah yerinə çevrilmişdir. Qarabağın qara günləri 1988-ci ilin fevralında başladı. Bu şəhərin bəxtəfər günlərinə son qoyuldu. Artıq fevralın 20-sində Xankəndində Qarabağ Ermənistandır şüarı altında mitinglər başladı və bu ədalətsizliyə ilk dəfə Ağdam öz etiraz səsini uzatdı. Ağdamlılar fevralın 22-sində rayon mərkəzindən toplaşaraq buna son qoyulmasını tələb etdi. Elə həmin gün Ağdam əsgərin istiqamətində ilk şəhidlərini verir. Zaman-zaman erməni millətinin Qarabağa uzanan əllərinin kəsilməsində böyük hünər göstərən Ağdam Qarabağ uğrunda Ümumi Xalq Hərəkatının baş qərargahına çevrilir. Hadisələrin ilk günlərində ən böyük ağırlıq Ağdam üzərinə düşür. Onların könüllülüyü əsasında milli ordumuzun ilk hərbi hissələri yaranır. 1993-cü illərin əvvəlində Ağdamın itirilməsi təhlükəsi getdikcə artırdı. 1993-cü ilin iyulun 20-sində şəhər mühərisi alındı. 3 gün sonra isə iyulun 20-sində Ağdam işğal olundu. Xalqın ümid çırağı olan Heydər Əliyev Ağdamlıları da ağır vəziyyətdən xilas etdi. Müdirin rəhbərin müstəsna səyləri həyata keçirdiyi ardıcıl tədbirləri nəticəsində Ağdamın qalan ərazisi işğaldan etibarlı şəkildə müdafiə olundu. Şəhər vəhşicəsinə talan edildi. Bir vaxtlar Azərbaycanın iqtisadi, elm, təhsil mərkəzlərindən biri olan Ağdam şəhəri düşmən əlində Qafqaz Prosiması Ruhlar şəhərinə çevrildi. İlmiyyətli yıl sonra Ağdamların könlündə bir umut çırağı yandı. Ali Baş Komandanımız İlham Əliyev bu işə böyük töhfələr verdi. Ən misilsiz töhfəsi də düşmənə diz çökdürüb Ağdam sakinlərini qaytarması oldu. Artıq Ağdam düşmən tapdağında qalan narahat ruhların şəhəri deyildi. Ağdam azaddır. Ata vəziyyətinin uğurla yerinə yetirən Bali Baş Komandan Qarabağın canı Ağdamı yenidən canlandırır. Azad olandan sonra Ağdam həyatında yeni səhifə başlayır. Belə ki, mayda baş planı təqdim olunmuş Ağdam demək olar ki, artıq bərpa olunmaqdadır. Bərdə Ağdam dəmir yolunun, dəmir yol vağzalının tikintisi nəzərdə tutulur. ...28 yıl sonra işığımız Ağdamda da yanacaq. Heydər Əliyev fondu tərəfindən Ağdamda Cümə Məscidinin bərpasına başlanılıb. Burada dünyanın ən ağıllı layihələri tətbiq olunur. Artıq minalardan təmizlənmiş ərazilərdə ağıllı şəhər və ağıllı kənd texnologiyaları ilə evlər tikilib. Ağdam şəhərinin baş planına uyğun olaraq yeni parkın salınması da nəzərdə tutulub. Artıq Ağdama yeni nəfəs gəlir.